your findings are there, then thereafter you can understand that the what are the discussion point, that your resolution, what is your resolution, and finally there is a conclusion in your research paper. The future scope is your you can say future scope is your optional component, and you give the references of the research that you have used into your research paper. So one is to understand it more clearly. So introduction is just like an opener of your research. So in your introduction section, you give about the setting, your you can say premises, your plot, that what you have understood and what are you going to present. So introduction is the summary of your research, that the gap that you have analyzed by studying some of the research articles or the, your own thoughts. So based on that, you find out the gaps and you plan the methodology that is to be written in your introduction section of your research paper. Then your problem is just like a villain in your in a movie. So villain, you have identified the problem and it is a villain. And villain is your research gaps, basically. The challenges that you have to identify. So basically, this is the research wherever you are finding that there are some issues. So issues are the gaps. And this is the task of the researcher to resolve those research gaps and find out the solution or propose the solution. If your solution is good, you can go for the patent as well. So this is how the world is working. And most of the patents filing country. So previously Japan was there. Now the China is the most, I mean, number one in filing the research. I mean, you can research patent. So in the same way, if you are finding any challenge in your in the challenge in your research, then what you can do? I mean, in that case, you have to present them as a problem of your research article. Then you have to propose the solution that you have identified 1, 2, 3 problems, and the problem should not be more. If you have the more problems, say for example, if you have 5 problems, on the 5 problem solution, you would be awarded a doctorate. If you are pursuing a doctorate, then you will be awarded a doctorate. So in one research paper, one problem is enough. If you can address more than one problem, it is also good. But try to resolve and give the solution of one problem only. Research will work. And after finding, presenting your finding in the graphical representation, tabular is just an older way, pie chart, you can use, I mean, any way of graphical representation. Then thereafter, you have to give the discussion part. Okay, there was some issues previously, you have used this methodology, based on that methodology, your research, or you can say performance of your algorithm, something sort of that is increased by this percentage. So I am proposing that my solution is much better than the previous XYZ solution. So you can give a comparative discussion. Present existing, you can say existing research and your research. So how your research is better than the other. In some of the cases, you can come with an innovation. In case of innovation, comparative analysis is not required. But to justify your research, this is always suggested that you must show some comparative analysis. This is the demand of the reviewer. Because the paper will go through the multiple reviewer, and then you have to show that your research is better than the other existing research. So now the biggest challenge with the researcher is a lot of research is available in national journals, international journals. There are the various challenges, like there are various fake journals are available. Today they are into the Scopus category, tomorrow they are not into the Scopus category. Even being a researcher, you won't be able to identify which journal, which is the, I mean, original website of Scopus, because there are too many frauds, spams are going on globally because of this internet. So each technology has their own pros and cons, but being a researcher, this is our responsibility to publish it. And this is how Mehriban has taken an initiative that let's bring a platform for the researcher to publish their authentic research in Q1, Q2, Q3, and Q4 category. And after the discussion, you have to conclude your research. That in the conclusion should be, I mean, in some of the words, like you are presenting in 500 characters or 700 characters, you have to include in the conclusion part. Some of the researchers are mentioning their future scope as well. Okay, you have identified, you have improved this part, but in the future research, these findings will be addressed in my next research article to build up the interest of the researcher, those who are going to refer your research article.
So in that way, you can mention it in your conclusion part, or you can give it as separately that this is related to the futurism. So this is, I mean, from my side, so you have an opener, you have a villain, your problem, your hero is your methodology, your climax is your finding, then your resolution, your discussion, and conclusion is your ending. So these are the six things that you need to understand. Bütün iştirakçılarımızı salamlayıram. Yani vacib məsələdir müasir dövrümüz üçün. Xüsusən biz təcrübəli tədqiqatçılar və pedagoglar. Mən eyni zamanda həm bir burada tədqiqatçı kimi danışıram, tədqiqatçı alim kimi, həm də ki bir pedagog kimi. Uzun illərdir Bakı Dövlət Universitetində, Aviasiya Akademiyasında, digər universitetlərimizdə bu sahədə mən mühazirə oxuyuram. Gənclərimizi əlbəttə istiqamətləndirmək, müasir dövrün istiqamətlərinə uyğun, aktual problemlərinə uyğun, bu hər birimizin borcumuzdur və onlara düzgün yönüm vermək. Bu baxımdan layihəni mən alqışlayıram. Hesab edirəm, əlbəttə o dediyiniz istiqamətlər içində bugün dünyamız üçün, yəni planetimiz üçün ən vacib olan mövzulardan, istiqamətlərdən biri iqlim dəyişmələri, dünyanın su ehtiyatlarıdır ki, bəşəriyyət bu problemlə üzləşir və mən bir tədqiqatçı kimi demək istəyirəm ki, 30 ilə yaxındır mən iqlim dəyişmələri və onun dünya, Azərbaycanın xüsusən regional su ehtiyatlarının təsir məsələlərinə məşğulam. Yəni, burada mənim çox az sayda kitablarımdan nümunə göstərmişəm. Bunların əksəriyyəti hamısı iqlim dəyişmələrinə və su ehtiyatlarına bağlıdır. Təsəvvür edin, əgər biz hər birimiz öz yaşımızdan 30 il götürüb cavanlaşsaq, onda görərik ki, çoxlarımız 30 il bundan qabaq heç bu iqlim dəyişmələri haqqında təsəvvürümüz yox idi. Ancaq biz o zamandan məşğuluq. Bugün isə tamamilə planetimizin elə bir sakini yoxdur iqlim dəyişmələrinə haqqında məlumatı olmasın və bildiyiniz kimi, COP29 da böyük bir tədbir, iqlim dəyişmələrinə bağlı tədbirlər noyabr ayında bizim ölkəmizdə keçiriləcək. Bu, dünyada ən böyük tədbirlərdən biri sayılır. Və qısaca olaraq bu mənim əsərlərim, yəni bu sizin qarşınızda çıxış eləyən bir tədqiqatçı kimi, eyni zamanda uzun müddət departamentin direktoru, hidrometrologiya institutunun direktoru kimi öz bilgilərimi yəni qlobal iqlim dəyişmələri və konkret faktlara əsasən bugün Azərbaycanda regional iqlim dəyişmələri necədir, hansı vəziyyətdədir, bunları sizin diqqətinizə çatdırmaq istəyirəm. Hesab edirəm ki, maraq doğura bilər. Bu da mənim kitablarımdan biri, son kitablarımdan, yəni 22-ci ildə çıxan 18-22 müxtəlif illərdə, yəni bu 30 il ərzində məqələlərim, kitablar öz yerində, deməli, xaricdə də çox sayılı məqələlərimiz çıxıb. 30 il bundan qabaq iqlim dəyişmələrinə qısaca belə bir ssenari ilə biz baxırdıq. Faktlar, səbəblər, müxtəlif ssenarilər və adaptasiya. Çünki, niyə belə? Amma indi bu ssenarinin içində hesab edirəm ki, faktlar və səbəblərə artıq ehtiyac yoxdur müasir indiki dövrdə. Çünki 90-cı illərdə, 95-ci illərdə iqlim dəyişmələrlə ancaq tədqiqatçılara, alimlərə bəlli idisə və o dövrdə bildiyiniz kimi artıq Ümumdünya Meteorologiya Təşkilatı ki, dünya iqlim sisteminə, su sisteminə nəzarət edən bir təşkilatdır, mərkəzi ofisi Cenevrədə yerləşir və dünyanın 197 ölkəsi bu mötəbər təşkilatın üzvüdür. Onun yaratdığı komissiya deməli, İqlim dəyişmələrinin təsdiqi üçün faktlarla həmin komissiya Nobel mükafatı almışdır. Və həmin Nobel mükafatının başında Amerikanın keçmiş dövlət katibi Albert Gore da dururdu. Və ona görə artıq bugün isə artıq hamımıza bəllidir. Ona görə faktlara ehtiyac yoxdur, səbəblərə də ehtiyac yoxdur. Çünki bugünkü iqlim dəyişmələri təkcə antropogen mənşəli deyil. İnsanın təsərrüfat fəaliyyəti təsirinə yox, eyni zamanda bu təbii mənşəlidir. Dünya alimləri bunu belə qəbul edir. Yəni, belə təsəvvür günəş sistemində və yerdə gedən proseslər
yerin özünü astrofiziki hərəkətləri vəsaire beyləxir. Məsələn, Marsda da onun atmosferində var özünə məxsus, orada da orta 50 temperatur artır. Vulkan püskürmələri vəsaire təbii amillər, bunlara mən sizin vaxtınızı almaq istəmirəm. Ancaq müasir yanaşmada isə qalır, senaryolar və uyğunlaşma. Yəni bu gün iqlim dəyişmələri hansı senaryolar ola bilər və buna bəşəriyyət necə uyğunlaşmalıdır? Burada da əsas senaryolarda mən 2015-ci ildə Parisdə keçirilən böyük tədbiri mən xatırlatmaq istəyirəm. Harada ki, dünya dövlətlərinin başçıları iştirak elədi, o cümlədən bizim ölkəmizin başçısı iştirak elədi, Barack Obama o dövrdə, yəni əksər dünya dövlətlərinin başçıları iştirak elədi. Orada belə bir qərar qəbul oldu ki, orta çoxli temperaturun artmasını 2 dərəcədən yuxarı olmağa biz qoymamalıyıq. Yəni, bəşəriyyət orta illi temperaturun 2 dərəcədən çox artmasının qarşısını almalıdır ki, bu, biz yerdə mümkün həyat, sivilizasiya davam eləsin. Ona görə bugün bütün sahələr üzrə uyğunlaşma məsələləri həll olur. Yəni, senarilər 1,5 dərəcədir, 2 dərəcədir və buna necə uyğunlaşma? Bu məsələlər, temperaturun artmasına bağlı məsələlərdir. Bunu mən sizə diqqətinizə satır vaxt almaq istəmirəm. Bu adi qraf görünür ki, bax, 2005-ci ildən 2023-cü ilə kimi mən deyim, Ümumdünya Meteorologiya Təşkilatı dünya ölkələrinə tövsiyə edib ki, müasir iqlim dəyişmələrini tədqiq etməkdən ötəri 1960-1990-cı illəri bir deməli dövr kimi qəbul eləmək lazımdır. Əsas iqlim dəyişmələrini isə 90-cı ildən sonraya hansı dövrdə necə dəyişir? Hər bir ölkə belə baxmalıdır ki, vahid bir model alaq, vahid bir qanuna qonu alaq, dünyada planetimizdə iqlim dəyişmələri necə gedir? Yəni, bütün dövlətlər 30 il, 60-90-cı illəri bir çıxır götürməlidir və 90-dan sonra hər bir ölkədə necə dəyişir? Və bu, ümumi temperaturun artmasını göstərir, orta çoxlu temperaturun. Burada da aylar üzrə o temperaturun artmasını göstərir, çoxillik. Burada isə konkret o dediyim faktlardır. Yəni, Azərbaycanda müxtəlif yüksəklik intervallarında temperaturlar necə dəyişir? Azərbaycanda orta çoxlu temperatur 12-13 dərəcədir, amma hazırda bu 1,1 dərəcə artıb. Yəni, 90-cı ilə kimi orta illik temperatur 12-13 dərəcədir, hazırda isə bu 13-14 dərəcədir. Ancaq müxtəlif yüksəklikdir, çünki Azərbaycan ərsi bilirsin ki, deməli, dünya okean sistemindən aşağı deməli, mənfi ərazilər də var, yüksək ərazilər də var. Yəni, mənfi 28 metrindən müsbət 4466 metr arasında dəyişir və burada yüksəklik üzrə müxtəlif tür özünə aparır. Ən çox temperatur artımı isə yüksək dağlıq ərazilərdə 1000 metrdən artıq 1,5 dərəcə müşahidə olunur. Ancaq bir farkı burada görürsünüz, yalnız bu deməli 61-90 nisbətən olan artımda da yalnız 23-cü ildə orta illik temperatur deməli 2,2 dərəcə artıb. Bu böyük rəqəmdir. Çünki bütün dünyada 2018-ci il və 2023-cü illər ən istillər olub, bütün tarix boyu. Yəni, bu 2000 ildə ən istillər olub, bütün dünyada, o cümlədən Azərbaycanda da 2018-də orta illik temperatur artımı 2,2 dərəcə olub, 2,2 dərəcə daha doğrusu 23-də. Ən çox artım isə, deməli, 0 metrdən aşağı 1,9 dərəcə, və eyni zamanda 201-500 metr intervalında 2,6 dərəcə artıb. Bunlar rəqəm kiçik görürsə də böyük fərqdir. Bir var orta illik temperatur 1,1 dərəcə artır, bir də var ki, bir ildə 2,6 dərəcə artır. Burada da həmin normiyanın bölgələr üzrədir, ölkəmizin bölgələri üzrə. Yenə burada deməli 1,1 dərəcə artıb orta çoxlu temperatur, amma bölgələr üzrə isə 2,2 dərəcə 2023-də artıb. Burada maraqlıdır ki, normadan fərqi, deməli, fəsillər üzrə temperaturun artımıdır. Göründüyü kimi, deməli, ən çox temperatur artımı, deməli, 16,1, 23-cü ildə olub, deməli, payız fəsilində, yay fəsilində 2 dərəcə,
Kış mevsiminde iki tam onda bir derece artı. Yani inci temperatür artırmada kış temperaturunun artması daha çoktur. Yine deyirəm, rəqəmlərin kiçiyinə bu fəsillər üzrə də bu xarakterist göz əksini tapır. Burada ölkəmiz ərazisində orta çoxlu temperaturların çoxlu normaya nisbətən artması göstərilir. Yəni, müxtəlif legendlər, müxtəlif rəylərlə həmin rəqəmləri təsdiq edir. Burada isə yağıntıların gedişi göstərilir. Ölkəmizdə yağıntıların miqdarında çoxlu normadan aşağı azalmalar baş verir. Yəni, bugün nəticədə 4 vacib nəticələr diqqətinizi çatdıracağım, orada da mən deyəcəm. Çoxulli normaya nisbətən 1961-90-a nisbətən 91-2023-də Azərbaycan ərazisində yağıntılar normadan 36 mm az düşüb. Bu da ki, su ehtiyatlarına təsir göstərir. Burada da yağıntıların çoxulli normaya nisbətən dəyişməsidir. İntervallar üzrə, bunlar bölgələr üzrədir. Yəni, o azalma özünü göstərir. Burada ən çox yağıntıların azalması 288 mm 501 mm yüksəklikdə artıb, amma elə dövr olub ki, 260 mm aşağı düşüb 2017-ci ildə. Yəni, ayrı-ayrı illərdə yağıntılar daha çox aşağı düşüb, amma çoxlu normaya nisbətən burada 23-cü ildə 22 mm aşağıdır. Burada yenə bölgələrimiz üzrədir, yağıntıların azalması göstərilir. Burada da fəsillər üzrədir, çox diqqətini cəlb eləmir. Və nəhayət axırda bir qraf göstərim ki, məlumdur ki, bütün çay suları, Xəzər dənizinin su balansı, Xəzər dənizi bugün böyük bir dünyanın qapalı su hövzəsi kimi dünya göllərinin 45%-i təkcə Xəzər dənizi cəmləşib və Xəzər dənizi səviyyəsinin aşağı düşməsi Xəzər ətrafı ölkələrin bütün onların iqtisadiyyatına təsir göstərir. O cümlədən bizim ölkəmizin vaxtı ilə Xəzər dənizi səviyyəsi 15 metr yuxarı, 15 metr aşağı bildirən bu 2300 ildə artma zalım olub. Ancaq əsasən 5 metr intervalında səviyyə qalxır düşür. Bu da ki, böyük bir fərqdir. Hazırda Xəzər dənizi səviyyəsi aşağı düşməkdə davam edir. Onun su balans elementləri, yəni Xəzərə düşən yağıntıların miqdarı azalır. Xəzərə gələn çay axınları azalır, buxarlanma artır. Bu da Xəzərin səviyyəsinin birbaşa aşağı düşməsinə səbəb olur. Burada isə çaylarımızda rejim dəyişkənliyi baş verir. Azərbaycan çaylarının orta əlli yaxımı 10-15% azalmaqda davam edir. Hətta böyük çaylarımız 40%-ə qədər azalma kür transsəhrət çaylarımız, hansı ki, Türkiyə, Gürcüstan, Ermənistan arasına gəlir, 40%-ə qədər axım azalır. Bu da Azərbaycan su yolun tələbatı onsuz da çoxdur. Bu da bir daha bizim çaylarımızın iqlimin məhsuludur. Yəni, bütün su obyektləri iqlimin məhsuludur. İqlimdə baş verən dəyişmələr su obyektlərinə təsir göstərir. Çaylara, göllərə, dənizlərə və onların da səviyyəsində azalma baş verir. Çünki buxarlanma artır, illik axım azalır və qış axımı maraqlıdır ki, artır. Bu da niyə? Çünki düşən qarlar qış temperatur artması ilə hövzədə axım verməyə başlayır. Amma yazda, yayda isə həmin axım, daşqın axımın həcmi azalır. Çünki qar suları özünü yaza çatdıra bilmir. Bu da həmin göstəricilərdir. Ayrı-ayrı çaylarda qış axımının artması, amma maksimal axımın, illik axımın azalmasını göstərir. Və sonda qısaca nəticələri deyim. Deməli, müasir iqlim dəyişmələrinin Azərbaycan ərazisinə təsiri orta əlli temperaturlar çoxlu normaya nisbətən 1.1 dərəcə artıb. Ayrı-ayrı illərdə isə 2018-2023-cü ildə hətta 2.1-2.2 dərəcə artır. Ya, ən çox artma 1000 metrdən artıq yüksəklikdə baş verir. Yağıntıların miqdarında azalma baş verir, buxarlanma artır və beləlik ölkə ərazisində çay su ehtiyatları 15-20%-ə qədər azalır. Hansı ki, bu da deməli dövlətimizin ümumiyyətlə tədqiqatçıların diqqət mərkəzindəki Azərbaycanda suyu olan tələbat digər qonşu respublikasının daha çoxdur. Bununla belə bizim su ehtiyatlarımız azalır bu iqlim dəyişmələrinin regional təsirindən. Yəni bu anda bunlarsa deməkdə bu fakt, bunların hər bir rəqəm deməli 60-dan götürəndə 80 illik bir məlumata əsaslanır.
faktiki məlumatlara, yəni bu rəqəmlərin hamısı böyük trendlər, hesablamalar faktiki məlumatlar əsasında 0.1 dəqiqliklə respublikamızda iqlim dəyişmələrinin mənzərəsini göstərir və su ehtiyatlarımızın azalmasını, temperaturun artmasını və s. Yəni bununla bütün bəşəriyyət üzləşir o cümlədən bizim ölkəmizdə. Bax, gələcək gənclərimizdə mövzulardan biri hesab edirəm ki, yəni təbiət elmlərlə məşğul olan gənclərimizdə onsuz da bunlar artıq istəyirsəməz bu sahənə məşğuldurlar. Təcrübəli tədqiqatçıların və ölkəmizdə və dünyada tələb olan aktual məsələlərdən biri, yəni iqlim dəyişmələrdir, onunla belə mövzular, aktual mövzular seçib o sahədə müasir yanaşmalarına, müasir biliklərini ortaya qoymanla modellər işləyə bilərlər ki, gələcək hər bir ölkənin iqlim dəyişmələrinin adaptasiya məsələlərini, su ehtiyatının qiymətləndirilməsi və müxtəlif ssenarilər, müxtəlif layihələrin hazırlanmasında kömək ola bilərlər. Diqqətinizə görə təşəkkür edirəm. Welcome everybody. First of all, thanks to Professor Azar for this amazing presentation, amazing research. Unfortunately, I can't understand Azerbaijanian language, but due to this so much tables with explanation, with the changing of temperature, soil, moisture, and so on, I understand that it was really very deep research, especially connected with Azerbaijan, and applause for this great information. I will talk globally, not so detail, especially, for example, about Georgia. No. If someone don't know, first of all, I introduce myself. I'm Mari Kharitonashvili from Georgia, Tbilisi. I'm a geographer. I teach of geography. Also, I have a master degree in geography and also PhD in modern technologies. And the name of my topic and my research, yes, is Mr. Mirza told also, it's innovative water management techniques for sustainable agriculture. And especially this topic I very often use in my lessons because you know that nowadays in 21st century, global warming and everything in our nature around the whole globe is change. Yes, and especially some changes happen in agriculture, and due to this a lot of problem, the scientists think, oh my God, something happened with the harvest. What can we change to take, for example, a good harvest and so on, so on. And because of it, scientists think about the methods and strategies to improve the situation in agriculture. Yes, and because of it, I will tell about the main key strategies, which any of you who is, for example, working in agriculture, maybe some of you, especially in working in villages, and especially for example, I don't know, every year maybe I can take harvest from the different kind of product, vegetables, fruits, and so on. And I suggest you a lot of good strategies how to get goods harvested, how to, for example, save our soil and so on. And I want to say some words that sustainable agriculture increasingly relies on innovative water management techniques to ensure crop productivity while preserving water resources. And we know that especially in our days, we have lack of water in all globe. Yes, I don't know. I don't know how in all of the countries, but especially we know that the fresh water is also a very big problem in all countries. And we have to save this water, and we have to use such kind of new methods. And now I want to talk about some several key strategies that have been employed. And first of all, maybe it's not very news for you, but first of all, it's a drip irrigation. And when I talk about each strategy, I will talk the main description and the benefits of these strategies. And first, I will start. I will talk about drip irrigation. And drip irrigation delivers water directly to the root zone of plant through a network of tubes, emitters, and valves. And what are the benefits of the strategies? Yes, these methods minimize water waste by reducing evaporation and runoff, ensuring that water is used more efficiently.
Yeah, and especially in Georgia, we use this method very often. Second one, it's about rainwater harvesting. And this involves collecting and storing rainwater for agricultural uses. It can be implemented on a small or large scale, depending on the farm's needs. And what are the benefits? It reduces resilience of groundwater and surface water resources, lowers water bills, and provides a sustainable water supply during, for example, especially dry period. Second one is also very interesting, some special sensor, and we call them soil moisture sensor. And the sensors are placed in the soil to monitor moisture levels and inform farmers when we have to irrigate, and for example, how much water we use for irrigation and so on. And the main benefit is to ensure that crops receive water only when necessary, and it's also reducing over irrigation and conserving water, and also it's very useful. Second one, it's cover cropping. It's, for example, when it's planting cover crops during off season, helps improve soil health and moisture retention. And the benefits is it reduces soil erosion, improves water infiltration, and it decreases the need for the irrigation. And next, it's a mulching method, and also we use in Georgia, especially in big parks. It's applying a layer of organic or synthetic materials on the soil surface, and it helps rain moisture and reduce evaporation. And especially the benefit is conserves water, suppressed weed growth, and enhanced soil health. Next one, also very famous in all worlds, it's aquaponic method. And also in Georgia, a lot of farmers use this method. And this system combines aquacultures like raising fishes with hydroponics, like growing plants without soil in a symbiotic environment. And what is the benefit? It reduces water usage by recycling water between the fish tanks and plant beds, and can produce food in area with limited water resources. Next one, it's a climate smart agriculture abbreviation, CSA. And this CSA integrates various practices, including efficient water use, crop diversification, and agroforestry to adapt to changing climate condition. And what is the benefit of CSA? And that enhances resilience, climate vulnerability, optimize water use, and improves overall farm production. Next, also very interesting techniques, it's water-efficient crop varieties. And the description of this method is developing, planting drought-resistant crops, varieties that require less water to thrive. And the benefit that ensure crops yield even underwater scarce condition and reduce the overall water footprint of agriculture. Also two methods, it's regenerative agriculture. And this holistic approach focuses on regenerating topsoil, increasing biodiversity, and improving the water cycle through practices like no-till farming and agroforestry. And the benefit is that it enhances soil's ability to retain water, reduces the need for irrigation, and improving water efficiency. And the last one, especially we know that in our days we use such kind of abbreviation like 3R, 4R, and so on. It's a water recycling and reuse. It's treating and reusing wastewater from agricultural purposes for irrigation. And with the benefit that it reduces the demand for fresh water resources and provides a consistent water supply, especially in arid regions. And at the end, I want to say that implementing these techniques
can significantly contribute to more sustainable water management in agriculture, helping to secure food production while preserving water resources for future generation. Thank you, my friends, for attention. And I hope that the different methods you can use in agriculture, and I am sure that all of you use in your countries. Thanks for attention. İdare edilse demek bu adı direktörü yok, idare eden bu an boğulmalı. İdare etmede problem neden yaranır? Problem kararın düzgün kabul edilmemesinden, tasarının vecesinin doğru düzgün eşitilmemesinden kaynaklanır. İdare eden karar verirken neye esaslanmalı? Karar verirken kararın faaliyet verdiği sahanın sahaya toplanan malumatlardan ibaret olmalı. Bu data nedir? Neye hizmet edilir? Nece toplanır? Nece imal olur? Aydın da ki data verilen sahaya bağlı olup etibarlı faktörler taslanan riyalara eşit edilen malumatlar olur. Sorgu, müsahibe, monitoring vesaire elde edilir. Kompüterde program teminatıyla imal olur. İdare eden serişleri ve mesuliyetli olmalı. Çünkü o idare edenin verdiği karar komandanı istikametlendirir. Onun verdiği düşünülmemiş, esaslandırılmamış karar yan təsirlər buraxa bilər. İdare edən verdiyi qərar üçün məsuliyyət taşıyır. Hiss etməli ki, yəni bütün güc onun çiynindədir. İdare edən işin olaraq hansı bacarıqlara malik olmalı? Mən belə fikirləşirəm, idare edən məktəbin fəaliyyət planında olan istiqamətləri, onun arasında əlaqəni diqqətdə saxlamaq bacarığını, planlaşdırmaq, təşkil etmək və nəzarəti həyata keçirmək, nəzəri bilikləri praktikada tətbiq etmək bacarıqlarına malik olmalı. İdare edən məktəbin illik fəaliyyət planında nəzərdə tutulmuş işlərin icrasını təşkil edir, nailiyyətlərin qiymətləndirilməsini aparılır. Toplanan datanın faktora əsaslanan olması, vasitələrin standartın qiymətləndirilməsini yerinə yetirmədiyi araşdırılır. Məktəbin idarə edilməsi nələr nəzərdə tutulur? Müvafiq icra, məktəb müvafiq icra hakimiyyəti, yəni ölkə başçısının, nazirlər kabinetinin, təhsil nazirinin, idarənin, əmr və sərəncamlarının, məktəbin iş planına nəzərdə tutulmuş fəaliyyətlərin düzgün icra edilməsini, müvafiq datanın yararlanmasını və istifadə üçün yararlı olmasını, faktiki əsaslanan olmasını və beləliklə məktəbin məlumat bazasının təşkil olmasını nəzərdə tutur. Mən qərar verməyə aid bir nümunə diqqətinizə çatdıracağam. 5-ci sinif riyaziyyat məzmun standartı və hissiyyətlə yönələrin tapılması. 5-ci sinflərdə aparılan monitorinqdə şagirdlərin 32% 2 alır, 52% 3, 12% 4, 4% 5 alır. Və bir nəfər şagird 5 alır. Bir şagirddən 4% 4 nəfər 5 alır. Bunlardan 84% 2-3 alır. İdarə edən bu qiymətləri, məktəbin rəhbəri sözsüz ki, bu qiymətli nəticələrdən narahat olur. Və fən müəllimini, metod 5 məsələlərini, tərbiyə işləyirəm, mavinin yanına çağırır, onlarla məsləhətləşir, onları dinləyir. Aydın olur ki, qiymətləndirmə vasitələrinin 60% şahitlərin məzmun standartı ilə tətbiq etmə bacarıqlarını ölçmür. Qiymətləndirmə vasitələrinin səviyyəsi müvafiq qiymətləndirmə konsepsiyasına verilən sistemə seçiminə uyğun gəlmir. Vasitələrin düzəlişində, qiymətlənmə vasitələrinin ardıcılığında didaktik prinsiplər pozulur. Əvvəlcə sadədən mürəkkəbə başlamaqla getməli olduğu halda bu mürəkkəb tapşırıqdan başlayır. Sadəyə gəlir və şagirdlər də ilk dəfə rastlaşdığı birinci çalışma üzərində işləyirlər, səhvlərə yol verirlər. İdarə edən data nəzərə alaraq qiymətlənmənin yenidən aparılmasının məqbul sayaraq qərar qəbul edir. Demək, bu datalar, qiymətləndirmə vasitələrinin 60% şagirdlərin məzmun standartı üzrə bacarıqlarını ölçə bilmədiyi bu ciddi məsələdir. Və qərar qəbul edir. Qərar belədir. 5-ci ildə aparılan monitorinq nəticələri ləğv edilsin. Qiymətləndirmə vasitələri qiymətləndirmə konsepsiyasında olduğu nisbət əsasında yenidən hazırlansın. Hazırlanmış material riyaziyyat həm metod birləşməsində müzakirə edilsin. Vasitələr asanlığın şərtində didaktik prinsipi üzrə düzülsün. Təlim tərbiyə işçiləri direktor mavinin qərar icrasını təmin etsin. Nəticələr təhlil olsun və məktəb rəhbərliyinə yazılı məlumat təqdim etsin. Belə olduğu halda
her şey demeli, riyadetlerin arzuları vardır. Bir yılden sonra iki yarı, iki yarı, sonra üç yarı. Demek sadece mürekkebe doğru yetmeli. Mektepte problemler yaranır. Mektepte yaranan problemlerin bir teröristle, diğer ise şahitlerle bağlı. Çünkü mektebe gelen şahitler muhtelif ailelerden, muhtelif seviyelerde terbiye almış, muhtelif karakterli uşaklardan ibaret kardeştir. Onlar arasında bu verdiği anlaşılmazlıklar münasebetlerle bağlı olabilir. Bu ümumiyetle bu malumat, narazılıkla bağlı malumat idarelerine çattığı halde o telaşmadan, gecikmeden malumatı araştırmalı, vaktin müvafık ölçü götürmeli. Vaktin müvafık ölçü götürmese o problemler de düşebilir. Ümumiyetle mektepte problem neden ya? Kimlerden ya? Şagirdler arasında, müellimle şagirdler arasında, vaziyetle müellim arasında, müellimler arasında, müellimle idare eden arasında, muavin arasında, direkt olarak işçiler arasında, şagirdlerin yüklerinin korunması, vezifelerin icra edilmesiyle bağlı yaranabilir. Mesela, şagird müellimden şikayet edilir. Bu şahsen benim öz başıma gelen hadiselerdir. Müellimden şikayet edilir. Diyor ki, tarih müellimi benim besleyemi düzgün kıymetlendirmeyeyim. Şagirdin besleyesine bakılır. Böyle matematik kıymetlendirme variantına bakılır. Şagird haklı çıkıyor. Kıymetinin düzeltilmesi meselesi verir. Müellim, kıymetinin düzeltilmesini onun nüfusuna karar getireceğini deyip. Direktör deyip ki, ben karşı edeceğim bu kıymeti düzeltmeyeyim. O benim sinirsel nüfusuma karar getirecek. Ve karşı edeceğim ki, kıymet düzeltilmesin. Ancak mesele öyle olmuyor. Mesele demek yeşillaşmış, bu mesele müzakir olur ve müellimin nezere çattırılır. Ve onlar demiremeler. Şahitler, ben demeli, işlediğim mektepte böyle bir sohbet olabilir. Mamun ziyade ki, ne müellim. Bilirsiniz mi, şahitler, dokuzun sevim şahitler, devlet biz sinirte partaları, solları, sonları görmeyeceğiz daha. Ben şahitlerle sohbet edelim ki, siz niye bunu görürsünüz, burada ne problem var? Diyor ki, bazı adamlar var ki burada bize salam vermirler, ne bileyim özlerini bize paralar. Mektebin direktörü bize insan için bakıyor, yakışı bir sevmi yanaşı. Demek ki şahit istiyor ki o kıymetlendirilsin, dinlenilsin ve ona hürmet edilsin. Hürmet karşılıklıdır. Ve bunlar bu münasebete bir cevap olarak bizim mektebimiz koruyoruz. Üçüncü bir malumat. Dahil oluşu teşkilatçı mektep direktörünün yanına gelir. Şimdi sinirte okuyan filanca mektepten haric edilmez. Niye? Çünkü o benim tehdit edilir. Demek ki psikolog, teşkilatçı, alakadar adamlar, direktör mavinin. Bunlar devlet yolundan şagirdle sohbet yapardı, psikolog ayrı sohbet yapardı. Ve malum olmuş ki şagird atası bunların ailesini atıp gelip. Anası xəstədir ve şagird de gündüz məktəbə gəlir, gecə növbəsində işləyir. Ona görə bu dərsin hazır gəlmir, bəzən dərs bıraxır. Sonra belə bir məsələ, çox maraqlı məsələ. Müəllim iki şagirdin keçəkəsini yoxlayıb, iki sistematik qiymətlənilməsini yoxlayıb və birinə 4 yazıb, birinə 2 yazıb. Şagird gəlir söhbət edir ki, müraciət edir ki, bəs İdare edilir. Bu nətər olur ki, belə, məsələn, mən yazmışam, o da yazmışdır. İkimizin də cavablarımız eynidir. Daha doğrusu, o iki alan şagird ölü həyal edir, yazmışdır. O dörd alanı hep bundan köçürür. Köçürən dörd alır, cavablar üstüne düşmək yerdir. Yazan iki alır. Məlim nə cavab verirsə yaxın. Deyir ki, o mənim yanıma hazırlığa gəlir, ona görə mən ona dörd yazmışam. Sən hazırlığa gəlsən, sənə də dörd yazarım. Görün ne kadar gülmeli vəziyyət yaranır məktəbdə. Belə hallarda direktor, müdahalələrin qərar verməsi çox çətinliklər yaradır. Mən bir məsələ, diqqətinizə görə təşəkkür edirəm. Burada saxlayıram. Çox sağ olun, Əvim Əlim. Çox belə deyək, günümüzdə real olan nümunələrdən danışdınız. Bəli, məqsəd elə bunlara həll olaraq bir tədqiqata başlamaq və ortaya layihə məhsulu olan məqaləni qoymaqdan ibarətdir. Əsil nöqtəyə toxundunuz siz. We'll start speaking because not to lose the time. So the topic of my presentation is P
key challenges in implementing data-driven decision-making processes in school. As Nabim Ali mentioned, that we have a number of problems, I mean, principals and teachers at school for this problem. I'd like to share the quotes of two persons concerning the education. Education is the most powerful weapon which you can use to change the world. And this next is, teaching is far from perfect. It is messy. And it's in that mess that you will craft your teaching and really enjoy your journey. It means that we are the creators. So actually, we should rule and we should organize the teaching process and the learning process at schools. So what is data-driven decision-making in education? The concept is to use the factual information to identify what to teach and how to teach. Do not rely on educators' talent and intuition to provide guidance for adjusting teaching strategies, to make decisions about how to improve student learning, to uncover patterns and trends that inform instructional strategies, curriculum development, and policy making. So what is data-driven approach to learning? To understand data-driven instructions, to utilize various forms of data to inform and guide the teaching practices, it's the most difficult part of the problems, to collect and analyze necessary student data to make data-informed decisions. What is decision-making model at school? The first is define the problem. Define goals and objectives of the decision. Define criteria and constraints. Generate and evaluate options to address the problem. Actually, we have four categories of data. The first is demographic information. The second is academic performance. Then behavioral records and discipline incidents. All these information can give you the picture, the present the student, either student or the teacher, makes no difference. It can be used in both ways. So I just want to focus on examples of academic achievement data. It is a benchmark assessment, it is diagnostic assessment, formative and summative assessments, common grade assessments, students' class average, progress monitoring data, student work samples, and portfolios. They are basic materials which can be used both by teachers, by administration, by parents, as a factual material. The challenges of data-driven decision-making, it is data limitation, potential biases in data, data privacy concerns, and ensuring data quality. Actually, we say that data collection is very important in schools. So what for? It helps teachers understand the students' learning abilities and challenges. It provides the necessary information. It ensures optimal results for students. It defines how students are responding to instructions. It identifies the necessity of any changes to instructions that are needed. So data collection types in schools, it is surveys and questionnaires, individual or group interviews, observations, field notes or diaries, narratives, documents, and elicitations. How do teachers use data to make decisions? Analyze data from a variety of formative and summative assessments to understand what a specific student, group of students, or even an entire classroom needs to achieve mastery of a specific topic or subject. Only analysis will give us the material for discussion
and for solving the problems. The key challenges in decision-making processes, they are actually level of decision-making not clear. Actually, we are asked to give information, but we don't know what for and how. Lack of time, lack of reliable data, risk-taking ability, too many options, inadequate support, lack of resources, and inability to change. Actually, I know the problem, but I can't solve it because I'm not allowed to make any changes in orderings, in instructions, or reports which are made by the Minister of Education or some other educational branches. How to help teachers, how to help principals. Challenges in database decision-making requires. So what is required? Knowledge, skills, and dispositions conducted to systematic gathering, analysis, and interpretation of relevant data. Annual professional development of teachers and administrators. Training for teachers to understand and using data to make effective decisions. Streamlining the data, coordination between various types of assessment instruments, time to receive and analyze data, help in developing database structures, strategies for monitoring teacher and student progress, and fostering changes in attitudes, assumptions, and culture. Substantive changes of the conditions the data gathered, and the last one, coordinated district leadership and effective analysis tools. Coming to instructions and leadership, I'd like to focus on two more quotes concerning leadership. The secret to success is good leadership, and good leadership is all about making the lives of your team members or workers better. A principal, any principal, can't work without the support of his team, without his teachers. If you make contacts, if you help your teachers, if you understand your teachers, you will be a very good team in future. Good schools, like good societies and good families, celebrate and cherish diversity. It is the second one. And the third, I think it's much better. There is no system in the world or any school in the country that is better than its teachers. Teachers are the lifeblood of the success of schools. So I like this quote, and I'm very thankful to the persons who shared their attitudes to teaching and the learning process at schools. And I wish success in our hard work, I mean in teaching, to everybody. Makes no difference, actually, where you work and whom you teach. At a high level or at schools in any way, even in kindergartens. So thank you for your attention. Yeah. Yeah. You succeed. My congratulations. I will continue. Arifah Hanım, and some proposal practical solutions and strategies to overcome the problems. First, about me, I'm Metana Tahadova, the teacher at Baku European Lyceum and the training ambassador for Azerbaijan and Microsoft expert. You see, okay. Recommendations for practice, implementing database and decision-making strategies in school management involves leverage data to improve educational outcomes, operational efficiency, and overall school performance. Here is a proposal outlining practical solutions and strategies to overcome potential challenges in the process. First is establish clear objectives and goals. Solution: define what you want to achieve with database decision making, for example, improving student performance,
optimizing resource allocation, enhancing teacher effectiveness, and etc. Develop specific, measurable, achievable, relevant, and time-bound goals. Strategies: engage stakeholders, administrators, teachers, parents to set common objectives. Align data collection and analysis processes with these goals. Second, to build a robust data infrastructure solution. Invest in technology and systems for data collection, storage, and analysis. For example, student informational systems, learning management systems. Strategies: choose a scalable and user-friendly software that integrates with existing systems. Ensure data security and privacy compliances with regulations. FERA, for example, in USA. Third, develop data collection and analysis protocols. Solution: standardize data collection methods to ensure consistency and accuracy. Implement regular data analysis to track progress and identify trends. Train staff on how to collect and input data accurately. Utilize analytics tools to generate actionable insights from the data. Four, foster a data-driven culture. Solution: promote the value of data-driven decision-making strategies among all stakeholders. Provide professional development on data literacy for teachers and administrators. Celebrate successes and share insights delivered from data to build trust the process. Ensure effective communication. Solution: develop clear communication channels for sharing data insights and decisions. Use dashboards and reports to present data in a comprehensible format. Hold regular meetings to discuss data findings and action plans. And now, overcoming potential problems. First is lack of data literacy. Solution is provide ongoing training and resources to improve data literacy across the school community. Second is data overload. Solution: focus on key performance indicators and prioritize actionable data. Resource constraints. Solution is start with small, manageable projects and scale up as resources and capabilities grow. Resistance to change. Communicate the benefits of database decision-making clearly and involve staff in the implementation process. Privacy concerns. Solution: implement strong data protection policies and educate staff and students about data privacy. By adopting these solutions and strategies, schools can effectively implement database decision making, leading to improved educational outcomes and more efficient management practices. Thanks for your attention. Thank you. Everyone, can you hear me? Yeah, you are perfectly audible. Please allow me to share my screen. When I am pressing the button, it is not activated. Yeah, Mehriban, please allow. So let me introduce Dr. Rohit Bansal. He is a good researcher. He is a professor in management, and you would like to hear, I mean, his progress on the role of emotional intelligence in effective. Thank you so much for the kind. Thank you so much for the kind introduction. Can I share my screen, please? Yes, sure. Okay, is it visible? Yeah, perfectly visible. Okay. The topic of my presentation is the role of emotional intelligence in effective school leadership. Thank you so much, ma'am, for giving me the opportunity to be part of this wonderful online webinar, and you are doing an excellent job. First of all, let me introduce the concept of emotional intelligence. EI refers to capability of an individual
to identify and manage his own emotions, as well as capability to identify and manage the emotions of others. So first of all, we need to focus what is going on in our mind, what kind of vibes or emotions we are prevailing through. First of all, we need to focus on our emotions and then try to identify whether we are going through negative emotions. And if the answer is yes, then we should try to manage our own emotions, try to convert negative emotions into positive emotions. Only then you can have the skills to understand the behavior of other individuals effectively. So in today's competitive era, it is necessary to inculcate the skill of emotional intelligence. It is all about identifying and managing your own emotions, as well as identification and manage of emotions of others with whom you are interacting on day-to-day basis. What are the components of emotional intelligence? There are basically five components of emotional intelligence. First is self-awareness. It means being aware of what you are feeling. You should be able to identify what you are going through, what kind of emotions you are having. Unless and until you have this skill, then you cannot move forward. Next component is self-regulation, the ability to regulate your own emotions. Suppose if you are feeling stressed, you are not feeling comfortable, or you are feeling irritated. These are the negative vibes. You need to work on yourself. You need to regulate your negative emotions. That is called self-regulation. Next is self-motivation, the ability to motivate yourself in case of unfavorable circumstances. Sometimes you are not feeling comfortable, or you are not getting the desired results. You are not supposed to lose confidence. You should have some patience and try to motivate yourself. If you are not getting success at some point of time, then keep working hard. Try to work on your negative points. Then ultimately, at one point of time, you can get the results. So you need to pamper yourself. That is called self-motivation. Next is empathy, the ability to understand the feelings of others. Because you are interacting with many individuals on a day-to-day basis, it is difficult for you what is going on in their mind. So if you develop the skill of emotional intelligence, then you can identify the emotions of others. Next component is social skills, the ability to socialize and to manage the emotions of others. If someone else is thinking negative about yourself, then you need to correct his behavior. Try to counsel him that you need to correct your behavior and think positively. So by implementing all these five steps, you can inculcate the skills of emotional intelligence. What is school leadership? Nowadays, there is a lot of competition as far as school management. There's a lot of competition as far as school management is concerned. School leadership refers to the process of guiding and managing a school to achieve its organizational goals and creating a positive learning environment. And effective school leadership is very much significant for developing a culture of continuous improvement, enhancing student engagement, and ensuring the overall success of the school. What is the role of school leadership? It is necessary to inculcate the quality of emotional intelligence among school leaders. And these leaders comprise of different stakeholders like principal of the college, vice principal, departmental heads, and the school owner. It is necessary to inculcate this skill among the school leaders so that they can take effective decisions as and when needed. What are the strategies to develop emotional intelligence in school leaders? These are some of the important strategies which can be employed to enhance and improve the quality of emotional intelligence in school leaders. First of all, they should be provided training and professional development programs like workshops, training programs, talk shows, podcasts should be organized so that through trainers, they can be trained how to inculcate the quality of emotional intelligence and how to become effective leaders as far as school management and administration is concerned. And for that purpose, you can provide them certain resources like books, articles, and online courses on emotional intelligence.
Next is reflective practices. It is necessary for the school leaders to develop the quality of reflective behavior. Once you start developing this habit, then you can increase self-awareness and you can recognize the patterns of emotional response in others, like students and other teachers. So it will be easy for you to improve the quality of self-regulation, reduce stress, and making the quality of leadership more effective in managing the emotions. Next is mentoring and coaching. Try to engage the leaders in one-on-one coaching sessions where they can receive personalized feedback on their emotional intelligence. Every school leader need to have some coaching so that through coaches, they can develop the various emotional intelligence skills. Role playing and scenario based learning. This is one of the latest modern technologies which can be employed in order to inculcate the quality of emotional intelligence in school leadership. Try to engage leaders in role playing scenarios where they can apply emotional intelligence to resolve conflicts, manage crisis, and motivate staff. Try to analyze case studies of successful school leadership where emotional intelligence has played a significant role. So to conclude, we can say that developing emotional intelligence in school leadership is not just an option. It is very much significant for fostering a positive and effective educational environment. Emotionally intelligent leaders are better equipped to navigate the challenges of school dynamics, handle the stress more effectively, build strong and supportive relationship with staff, students, and community. So that's what about my presentation is. If you have any query, you can ask me. Thank you so much. Görünür ekran. Sesim geliyor. Salamlayıram herkesi. Emosional inteligensiyle bağlı belə bir çıxış hazırladım. Ümid edirəm ki, hər kəsin xoşuna gələr, bəyənilər. Emosional intellekt özünüzü və dünyanı anlamaq haqqında belə bir başlıq verdim. Bildiyiniz kimi Daniel Goleman 1995-ci ildə hazırladığı emosional intellekt kitabı ilə bu söz daha da populyarlıq qazanmışdı. Emosional intellekt özünüzün və başqalarının duyğularını anlama, idarə etmə və onlarla effektiv şəkildə qarşılıqlı əlaqə qurmaq qabiliyyətidir, göstərir. Bizdə belə bir fikir var. Bəzən insanlar elə bir insan olur ki, onlar uğurlu insan olurlar. Hansı sahəyə gedirlərsə, orada uğurla nəticələnir işləri. Amma bəzi insanlar da var ki, hara gedirlər uğursuzluqla rastlaşırlar və bununla da tez yorulurlar, geri qayıdırlar. Hətta uğurun bir astanasında olsalar belə, bu onlardakı bu düşüncələr onların daha irəli getməyinə mane olur. Biz birinci növbədə emosional intellektlə intellektual zəkanın fərqlərini özümüz üçün müəyyənləşdirək. Baxaq görək, bu nədir? Çünki bizim bax bu verdiyimiz, gətirdiyimiz statla əsasən şagirdlərimizin emosional intellektin inkişafına nail olmalıyıq ki, onlar hardasa kiçicik bir uğursuzluq əldə eləyəndə bunu ruh düşkünlüyü ilə əlaqələndirib getdikləri yoldan geri qayıtmasınlar. İntellektual zəka ətraf mühit faktorlarından təsirlənsə də, əsasən irsidir, genlər vasitəsilə fərdlərə ötürülür. Amma emosional intellekt ətraf mühitlə əlaqəlidir və xarici amilləri yaxşılaşdırmaqla təkmilləşdirilə bilər. İşə qəbul olmaq üçün intellektual zəka balı əsasdır. Bilirsiniz ki, bir çox yerlərdə işə götürüləndə bu zəka, intellektual zəka, yəni IQ deyirik, IQ yoxlanılması vacibdir. Yəni, yüksək IQ balı akademik uğur üçün vacib hesab olunur. Amma iş prosesi, emosional intellekt səviyyəsinin böyük olması tələb olunur. Yəni, yüksək emosional intellekt həyat uğuru üçün vacibdir. Bu da
IQ qədər emosional intellekt də insanın müəyyən bir işə qəbulunda vacib hesab olunur. Ona görə biz məktəblərimizdə bu sahəyə daha çox diqqət yetirməliyik. Yüksək IQ balları olan fərdlər diqqəti daha çox çətin tapşırıqlar, problemlərin həlli və əlaqələndirilməsi, tədqiqat və inkişafı ehtiva edən peşələrdə göstərilir. Amma yüksək intellektual zəkası, yəni emosional intellekti olan, balları olan şəxslər isə liderlik, komanda işi, əməkdaşlıq, həmrəylik, sahibkarlıq və uğurlu əlaqələri əhatə edən peşələrdə göstərilir. IQ göstəricisi beynin hər iki hissəsini əhatə etsə də, bu beynin sol hissəsində daha aktivdir, yəni məntiqi təfəkkürün inkişafına daha aktivdir, amma emosional intellekt səviyyəsi beynin sağ hissəsində daha aktiv hesab olunur. Yüksək IQ balları olan fərdlər biliyi öyrənmək, anlamaq və tətbiq etməklə daha bacarıqlıdırlar. Yüksək emosional intellektli şəxslər isə emosiyaları duymaq, empatiya qurmaq, duyğuları ifadə etmək və qiymətləndirməkdə daha məharətlidirlər. Biz bugün inklüziv cəmiyyət haqqında danışırıq və inklüziv cəmiyyətdə də düşünürük ki, emosional intellekti yüksək olan, yüksəyin olmasının daha vacibdir. Emosional intellektin tərkib hissələri 3 hissədən ibarətdir. Burada fərqindəlik və empatiya, duyğuların idarəsi və motivasiya. Fərqindəlik və empatiyada deyə bilərik ki, duyğularımızı tanımaq və anlamaq, onlara uyğun olaraq reaksiya vermək, başqalarının duyğularını anlama və reaksiya vermək qabiliyyəti burada əsas götürülür. Duyğuların idarəsi deyəndə isə duyğularımızı idarə etmək, streslə mübarizə aparmaq və emosional tarazlığı qorumaq nəzərdə tutulur. Motivasiya bilirsiniz ki, həyatımızın ən vacib faktorlarından biridir və burada motivasiya yaratmaq, hədəflərə yönəlmək, qarşılaşdıqları çətinliklərdən ötürü enerji tapmaq burada əsas vacib rol oynayır. Emosional intellektin üstünlükləri hansılardır? Burada emosional intellekt əsasən daha yaxşı münasibətlərə şərait yaradır. Digərlərini daha yaxşı anlamaq, empati qurmaq və sağlam münasibətlər qurmaq emosional intellektin üstünlüklərindəndir. Artan özünə inamdır. Burada emosional tarazlıq, özünə güvən hissi yaratmaq, çətinliklərdən daha asanlıqla keçmək, daha yüksək performanslı emosional intellekt, daha yaxşı iş yerinə yetirmək, stresi azaltmaq və iş həyatında daha uğurlu olmaq və fiziki sağlamlıq, emosional sağlamlıq, fiziki sağlamlığa da müsbət təsir göstərir. Düzdür, biz qeyd edirik ki, sağlam bədəndə sağlam ruh olar, amma ruhu sağlam olan insanların orqanizmində sağlam olduğunu həkimlərin qeyd edirlər. Fiziki, emosional sağlam olan insanlar stresin təsirini də özləri üçün azalda bilirlər. Deməli, emosional intellektin inkişafı şagirdlərin də açıq düşüncə tərzinə malik olmasını təmin edir. Emosional intellekti yaxşı inkişaf etmiş şagirdlərdə emosional intellektin 5 faktoru cəmlənmiş olduğundan onlar həm özlərinin, həm də başqalarının uğurlarını anlayır, onları yönləndirə bilir. Bunlarda onlar özlərinin duyğularını belə deyək də, özünü dərk etmə bacarıqları, özünü idarə etmə bacarıqları, sosial dərk etmə, sosial münasibətləri idarə etmə və bir də məsuliyyətli qərar qəbul etmə bacarıqlarını inkişaf elətdirmiş olur. Emosional intellektin inkişaf etdirilməsində birinci növbədə bir neçə strategiya göstərə bilərik ki, bunlardan birinci özümüzü tanımalıyıq. Yəni, duyğularımızı anlayın, reaksiyalarınızı izləyin, güclü və zəif tərəflərinizi müəyyənləşdirin. Empatiya qurun. Empatiya bəzən deyirlər ki, özünü başqasının yerinə qoymaq və özünü başqasının yerinə qoyaraq onun hiss etdiyini hiss edərək empati qurmaq lazımdır. Çünki hər kəs müxtəlifdir, hər kəsin həyata, hadisələrə düşüncəsi müxtəlif ola bilər və başqalarının duyğularını anlamaq üçün səy göstərməliyik, onların baxış bucağından dünyaya baxmağa çalışmaq lazımdır. Üçüncü, qeyd edə bilərik ki, kommunikasiya bacarıqlarını inkişaf etdirin. Çünki effektiv şəkildə ünsiyyət qurmağı öyrənmək və ünsiyyətdə ən vacib olan dinləmək bacarığı, aydın şəkildə ifadə etmək, emosional intellektiniz istifadə edərək ünsiyyət qurmaq vacibdir. Və bir də duyğularınızı idarə etməyi öyrənin, streslə mübarizə aparmaq, narahatlıq idarə etmək, duyğularınızı sağlam şəkildə ifadə etməyi öyrənmək lazımdır. Emosional intellektin iş həyatında rolu
haqqında deyə bilərik ki, burada emosional intellekt əsasən komanda ilə yaxşı münasibətlər yaradır, yəni komanda ilə daha səmərəli işləmək, ziddiyyətləri həll etmək, müsbət iş mühitini qorumaq, yüksək performans verir, daha yaxşı iş yerinə yetirmək, streslə mübarizə aparmaq, məhsuldarlığı artırmaq və bir də liderlik qeyd edə bilərik. Çünki burada komanda ilə işdən gedirsə söhbət, təbii ki, əməkdaşlıqdan gedirsə söhbət, burada komandaya ilham vermək, motivasiya yaratmaq, insanların güclü tərəflərini ortaya çıxartmaq. Emosional intellekt və liderlik haqqında deyə bilərik ki, burada emosional birlik var, duyğularını anlamaq, öz reaksiyalarını idarə etmək, digər insanların duyğularına qarşı həssas olmaq, empatiya, motivasiya və ünsiyyət əsas burada bayaq da bu haqda qeyd elədik. Emosional intellekt və şəxsi münasibətlərdə də burada empatiya bacarıqları, əsas şəxsi münasibətlərdə də əsas götürülür, effektiv ünsiyyət əsas qeyd olunur burada. Münaqişələrin, yəni haradasa konfliktlər yaranırsa, onların sağlam şəkildə həll etmək, empatiya ilə ona yanaşmaq və kompromisə açıq olmaq. Və bir də etibar və güvənin adını çəkirik ki, bir-birimizə güvənmək, dürüst olmaq, etibarın möhkəmliyini qorumaq məhz emosional intellekti güclü olan insanlarda yaranır. Emosional intellekti güclü olan insanlar kimlərdir? Həm özlərinin, eyni zamanda da digərlərinin his və düşüncələrini analiz edə bilir, öz hərəkətlərini idarə edə bilirlər, düzgün qərar qəbul edə bilirlər, münaqişələrin idarə edilə bilmə bacarığı yüksək olur, emosiyalarını nəzarətdə saxlaya bilirlər və empatiya nəticəsində digər insanların his və istəklərini anlayırlar. Emosional intellektin əhəmiyyəti nədir? Emosional intellekt bizə istər kariyera, istərsə də şəxs həyatımızda emosiyaların nəzarətdə saxlanılmasına, münaqişələrin idarə edilməsinə, özünə inanmaqda, motivasiya yaratmaqda, komanda işi kimi peşəkar xüsusiyyətlərin inkişaf etdirilməsində, empatiya quraraq digərlərinin his və düşüncələrinin öyrənilməsinə köməklik göstərir. Emosional intellekt intellektin gələcəyi haqqında deyə bilərik ki, emosional intellekt artıq yalnız şəxsi inkişaf üçün deyil, həm də iş, təhsil və cəmiyyət üçün vacib bir bacarıqdır. Gələcəkdə emosional intellektin daha da önəmli rol oynaması gözlənilir. Cəmiyyətdə daha empatik, daha ağıllı, daha rahat olmaq üçün emosional intellektə ehtiyac var və biz də bu ehtiyacı ödəmək üçün şagirdlərimizi məhz bu sahədə inkişaf etdirməliyik. Diqqətinizə görə təşəkkür edirəm. Çox sağ olun. Topic of the role of emotional intelligence for effective school leadership. Mehriban xanım, let me know if my screen is seen. Yes, you are perfectly visible. Yes. Okay. I am Aliya Agayeva. I am an English language teacher, a twinning ambassador in Azerbaijan, me expert. And I thank you for such a possibility to present such an interesting topic. Let's discover together what emotional intelligence for school leadership, what is it, and why it is essential. As Dr. Rohit said already, being a principal involves management of not only operations and curriculum, but emotions and relationships. Let's discover what emotional intelligence is and why it is crucial for effective school leadership. Let's discover together what is emotional intelligence. As Lemia Hanum said, emotional intelligence is the ability to manage both your own emotions and understand the emotions of people around us. There are five key elements to emotional intelligence: self-awareness, self-regulation, motivation, empathy, social skills. People with high intelligence literacy can emotional literacy identify how they are feeling, what those feelings mean, how those emotions impact their behavior, and in turn the behavior of other people. It is little harder to manage the emotions of other people because you can't control how someone else feels or behaves.
But if you can identify the emotions behind their behavior, you will have a better understanding of where they are from and how to interact with them best. Why is cultivating emotional intelligence is crucial for school leaders? If school leader have high emotional intelligence, it will implement emotional intelligence into his or her school, and brushing up our emotional intelligence skills is important, very important for several personal and interpersonal reasons. The first reason is enhancing academic outcomes. Plenty of research shows schools with emotionally intelligent leaders and teachers tend to have higher levels of student engagement and improved academic performance. When your principal and teachers understand you, it creates a sense of safety and belonging for a learning environment. The second reason to improve our emotional intelligence is improving decision making. School leaders with emotional intelligence are better equipped to make balanced and informed decisions. Implement emotional intelligence at school. It can implement 7 tips for teaching emotional intelligence at school. And the first tip will be cultivate a positive classroom environment. It means to start by creating a positive and inclusive classroom atmosphere where students feel safe expressing their thoughts and emotions. Encourage open communication and active listening to foster a sense of belonging among students. Use positive reinforcement and praise to motivate and appreciate students for their efforts. The second tips for teaching emotional intelligence at school will be incorporate emotional intelligence into lessons plans. It is very crucial for teaching emotional intelligence at school when we implement this tip into our lessons plans. It means to integrate emotional intelligence into the curriculum by incorporating activities and discussions that promote self-awareness and empathy. It means to design our lessons that encourage students to recognize and manage their own emotions, as well as to understand emotions of others. The next tip is implement mindfulness practices. And I know that principals and teachers have already implemented these practices at the lesson. It means introduce mindfulness exercises, techniques to help students to develop self-regulation skills. Teach students how to manage stress and anxiety through mindfulness, and fostering a calm and focused learning environment. The next tip is to promote empathy and perspective taking. It means that to create opportunities for students to engage in activities that promote empathy and perspective taking. Encourage discussions on diverse topics to broaden students' understanding of different perspectives and experiences. To incorporate literature storytelling that explore characters facing various emotional challenges, fostering empathy and compassion among students. Next tip is facilitate emotional expression. A good principal which want to implement teaching emotional intelligence at the school, it will create a safe space for students to express their emotions through writing, art, or discussions. Teach students healthy ways to communicate their feelings and address conflicts constructively. To foster a supportive classroom environment where students feel comfortable seeking help and expressing their emotional skills. And the last one
the last but not the least, to involve parents into the process of the emotional intelligence journey. Because working with the parents, it make the process of school of teaching is complete. To involve parents into emotional intelligence journey means to collaborate with parents to reinforce emotional intelligence skills at home, to provide resources, workshops for parents to understand the importance of emotional intelligence and how they can support its development in their children, both at home and at school. To encourage open communication between teachers and parents to create a cohesive approach to nurturing emotional intelligence in students. That is all. Thank you for your attention. Thank you. Mövzu davamlı inkişaf məqsədlərində süni intellektin rolu. 20-ci əsrin sonunda insan-təbiət münasibətlərinin tənzimləndiyi davamlı cəmiyyətə keçid haqqında bir çox təlim və konsepsiyalar yaradılmışdır ki, hazırda Dünya Birliği tərəfindən də ən çox bəyənilən və tətbiq edilən davamlı inkişaf konsepsiyasıdır. Bu konsepsiyanın yaranması BMT-nin təbiəti mühafizə fəaliyyəti ilə əlaqədar olmuşdur ki, davamlı inkişaf məqsədlərinə nail olmaq üçün süni intellekt daha güclü vasitə olaraq meydana çıxmışdır. Həmçinin süni intellekt davamlı inkişafın üç əsas sütunu olaraq iqtisadi, sosial və iqtisadi, sosial və ekoloji sahələrdə innovativ həllər təklif edir və həmin məqsədlərə nail olmaqda mühüm vasitə rolunu oynayır. Belə ki, yoxsulluğa son qoymaq, planeti qorumaq və 2030-cu ilə qədər bütün insanların sülh və firavanlıqla yaşamasını təmin etmək üçün universal fəaliyyət çağrışıdır. Süni intellektin imkanları müxtəlifdir. Məlumatların təhlilindən tutmuş, proqnozlaşdırıcı modelləşdirməyə qədər davamlı inkişaf məqsədlərində qeyd olunan mürəkkəb qlobal problemləri həll etmək üçün görünməmiş imkanlar təklif edir. Birinci, səhiyyə və yoxsulluğun azaldılması. Süni intellekt texnologiyaları yoxsulluqla mübarizə və səhiyyə xidmətlərinin təkmilləşdirilməsi üçün effektiv həllər təqdim edə bilir. Misal üçün, süni intellekt əsaslı analizlər xəstəliklərin erkən aşkarlanmasına kömək edir və bu da əlbəttə ki, vaxtında müdaxilə ilə insanların həyat keyfiyyətini yüksəldilməsinə yardım edir. Eyni zamanda süni intellekt xəstəliklərin nümunələrini müəyyən edərək epidemiyaları proqnozlaşdırır, profilaktik tədbirlər təklif edərək səhiyyə xidmətinin əlçatanlığını artırır. Ekoloji problemlərlə mübarizədə süni intellektin böyük potensialı var. Belə ki, iqlim dəyişikliyi və ekosistemlərin idarə olunması üçün süni intellektdən istifadə edilə bilir. Süni intellekt modelləri ekosistemlərin vəziyyətini proqnozlaşdıraraq təbiətin qorunmasına və ağacların səmərəli istifadəsinə də kömək edir. Süni intellekt texnologiyaların ən son formalarından biri olan generativ süni intellekt ona toxunmaq istəyirdim ki, bu da yeni chatbotların tətbiqinin sosial effektlərindən irəli gəlir. Demək olar ki, 2022-ci ilin noyabr ayından artıq insanın təbii intellektin rəqibi ortaya çıxıb. Generativ adlanan yeni xassəli süni intellektdə yeni nəsil chatbotların cəmiyyət həyatında köklü sürətdə dəyişikliyə məruz qoyur. İlkin qənaiyyətə görə süni intellektin hazırki inkişafı, inkişaf tempi qarşısı alınmaz olsa da, onun cəmiyyət və bəşəriyyət üçün hədəfləri və nəticələri insanlardan xüsusilə də bununla bağlı geniş marifləndirmə apara bilən tədqiqatçılardan asılı ola bilər. Süni intellekt texnologiyalarının ən son sahəsi olan yeni nəsil chatbotlar, xüsusilə generativ süni intellekt sistemləri ChatGPT hazırda ən sürətlə inkişaf edən texnologiya istiqamətidir ki, ChatGPT
OpenAI şirkəti tərəfindən 2022-ci ilin noyabrından istifadəyə verilmiş modeldir ki, 2023-cü ilin iyunun 6-sında BMT-nin Beynəlxalq Telekommunikasiya Birliği Texnoloji Agentliyi tərəfindən Cenevrədə keçirilən tərəqqi üçün süni intellekt qlobal zirvəsi mövzusunda summit təşkil edildi. Və summit iştirakçıları tədbirdə onların ardınca maraqla boylanan insana bənzər robotlardan heyrətə gəldilər. Və yeni zəkə formasının əlbəttə ki, bizdən daha ağıllı ola bilməsi ehtimalı düşündüyümüzdən daha yaxındır. Dayanıqlı inkişaf məqsədlərinə nail olmaq üçün süni intellekt texnologiyalarının etik və məsuliyyətli tətbiqinə rəhbərlik etməkdə idarə etmək çərçivələrinin rolunu araşdırmaq vacibdir. Diqqətinizə görə təşəkkür edirəm. And the 20 different countries, brand ambassadors, higher education researchers, school principals, so most of the people were there. So now we have to, look up some different perspective. Now the world is going in entirely different direction. Now this is the environment of collaborative learning. The thing that you have to incorporate into that, if you are focusing about the schools, then you should keep your mind that after the school, the students will go to the higher education. Can we incorporate some component of higher education as well? If somebody is doing related to the emotional intelligence, and I think we all are the experienced people, and we are aware that EQ plays much more vital role than IQ these days. Not these days, in the past and in the future as well. If you have an ability to control your emotion, if you have an ability to control the emotions of other, then you are more successful people. And the teachers, the professor who have high level of EQ, they are much appreciated or the remembered by the students during the school or college time and after the schools. Only a few teachers or the professors are there who are remembered by the students, because high EQ professors or teachers counsels their students in much better way. Students, each teacher or the professor can deliver the content in the classroom, but the teacher or the professor who are counseling the students, they are more successful teachers, because the students need mentoring. And Bismillahirrahmanirrahim. Assalamualaikum warahmatullahi wabarakatuh. Hi everyone, good night from Indonesia. I want to say thank you very much to the organizing committee for having me and invite me here, my dear sister Mehriban Malikova, and also Dr. Irphan Ali for your kind invitation. And then to all of the participants and the keynote speaker who are attending in this wonderful webinar, greetings from Indonesia. And well, allow me to share my screen, my presentation. We are right now want to share to all of you about the role artificial intelligence in the sustainable development goals that my background, I am from education. So for today, I want to share to you about how to improve in the quality of education regarding the quality of education for sustainable development goals. Okay, I hope you see my PPT. This is clear to all of you. Can you see? Okay, thank you. Well, my name is Mutma Inna, and you can call me Nina. I am lecturer in the Faculty of Teacher Training and Education at my university, Universitas Al-Azhariah Mandar in Indonesia. And then this is some of my national and international organization. And I am very happy to do collaboration, and feel free to invite me for any opportunity and then for the cooperation and collaboration together to all of you too. And well, for today, I'm going to share to you based on my experience, my interpretation about empowering education, artificial intelligence integration for sustainable development and 21st century skill, advancing teaching and pedagogy through artificial intelligence.
Yeah, you know, right now we are really support about the media and the technology we are used in our classroom. And then this is also support the quality of education when we are representing our learning and teaching process and to help the student to acquire the basic literacy and numeracy. This is also include with the technology literacy. We are creating our teaching model with enjoyment. The student feel enjoy, the student feel fun, and they are happy in our classroom, and they are comfortable in learning and teaching process. And when we are want to observe the education, actually already we are accelerating the digital transformation in education. There are five the highlight issue that already shared to you. The first one about injected artificial intelligence in education. Before we are starting, what is already artificial intelligence regarding to the UNESCO definition that artificial intelligence, this is only the teaching tools, the way of learning, how to access the knowledge and information. And this is also make the teacher, how they are training themselves to use this, the technology, how to use, how to teach, and how to training their student by using this artificial intelligence or this software. Mobile technology. And yeah, the post-COVID-19 for today, we are familiar with the some of the term like remote teaching, virtual classroom, distance education, information communication technology. And because of this situation, we also redesign our curriculum. In few smart digital classroom management, so for education, to support the quality of education, we must be mastery the namely quantum learning, quantum teaching, and then quantum technology. This is the triple quantum we'll be doing collaboration, and we will be accelerate our learning and then accelerate our teaching process. The next cybergogi, you know about this is the theory, the concept of cybergogi from pedagogy and the technology, but not only that, because in this cybergogy we are also have responsibility how to increase the student metacognitive skill, knowing how to learn. This is the very important one that maybe sometimes we just only focus to the knowledge, to the content of our material. Sometimes we are forget about how we are as educator, we have responsibility to improve the student metacognitive skill, the teacher metacognitive skill, knowing how to learn better. And the last about the sixth industrial revolution, yeah, we know that right now for today in the generative internet of things, generative artificial intelligence, we are actually already embrace the harmony between human and machine. So doing collaboration between human and machine or artificial intelligence, this is have some of the challenge, because we know that all of everything the student now they are familiar with the ChatGPT, for example, but sometimes we are also as educator, we must be training them that there are some of the limitation of artificial intelligence itself. So I will end my presentation that artificial intelligence in education, actually this is a revolution in learning, and then the benefit of AI, the role of AI, this is adaptive learning platform, personalized content recommendation, and personalized feedback and support. We know that by using this technology, actually already the student and the teacher have benefit, because this technology available anytime and anywhere. And because of that, the AI actually already representing interactive games and simulation, virtual reality and augmented reality, and also personalized learning journey. So the student will be having an elementary, the meaningful experience when they are in the classroom.
And the power of AI also help educator for formative assessment. This is because this is have the benefit like real-time feedback, data-driven insight, and predictive analytics. And also support for educator about automatic grading, personalized feedback generation, and rubric-based assessment. Besides that, the AI also developing critical thinking skill, like this is related to the 21st century skill. That's why the limitation of the AI we can solve by this the critical thinking, like a problem solving simulation, data analysis and interpretation, debate and argumentation. And we know sometimes the limitation of AI, they are sending to us and sharing to us the biased information. So that's why fostering creativity and innovation with AI, it will be assisted the creativity and also support the student project-based learning, digital design, and prototyping. And artificial intelligence also enable collaboration and communication. With this virtual collaboration tool, having also help for language translation and personalized learning and network, this is why is the benefit when we are use this AI. But the ethical consideration in AI driving in education, like I mentioned before, bias and fairness, data privacy and security, accessibility and equity, and teacher training support. Yeah, we know the challenge and the limitation and the benefit by using artificial intelligence. It will give us awareness how to use this technology in ethical, in good manner. So supporting sustainability, because you know the role of AI, this is improving educational outcome, personal learning, enhancement assessment, increase efficiency, and improve student engagement. And I will be winding my presentation because my time fairly limit. So right now, I just want to share to you my classroom when I already use artificial intelligence. Wait a bit. Yeah, because you know, you just give me only 5 and 7 minutes. So this is some of the top 50 top of the AI. I hope maybe some of them you use to support to make your work more efficient and effective. Yeah, this is maybe you can download and try to use some of this artificial intelligence here. And then I want to share to you my classroom when we are supporting the quality of education. Already, we want to representing our classroom with the fun and happy classroom, happy student. This is the example of my student doing communication, doing chatting with the ChatGPT, the virtual robot. And this is my classroom when I practically use artificial intelligence, the software. Already the student use their smartphone and they are doing interaction together over there. And also by using ChatGPT, we training our student how to use ChatGPT and improving their literacy, technology literacy, and the student already about the critical thinking and creative thinking. Okay, I think this is enough for my presentation today. Thank you very much for having me and listening my presentation. Assalamualaikum warahmatullahi wabarakatuh and good evening, everyone. Bye-bye. The teachers or the professors have high level of EQ. They are the best mentors. So age-wise, as we grow in our age or based on our experience, our EQ grows automatically. Some of the people have higher EQ in the initial level, but it gradually increases based on our
life experience. So, and based on the, and this is related to the EQ topic that everybody should incorporate, and you should keep the focus of global learning as well. So today you are talking about, say, Azerbaijan, somebody is talking about Indonesia, somebody is talking about, say, India or some other country, maybe Georgia, Marina will be angry. So if somebody is from any country, you just keep a focus of global education, because now the global education means the future is of online education. You should incorporate those components as well and improve your research. If somebody is doing a sustainable water management for agriculture in Azerbaijani perspective, you should incorporate some of the component of global perspective. Globally, you cannot incorporate all the countries of the world, but you can keep your neighbor countries at least. Okay, because if there are some challenges of water, shortage of water, shortage of resources. So the first country are our neighbor countries who helps us, or we helps our neighbors, or vice versa. So we should have a global perspective in our mind to incorporate or to make your research more meaningful. And that will give us, I mean, this will help us publishing your research articles in best journals. This is one component. So working in a global time zone, because I am working as a global head of a Canadian company, so I know the pain of working in global environment. So this project is taken by Mehriban. It is also related to the global. Thank to all participants in this webinar, actually to our English speaking speakers. All topics are very significant and relevant for today's priorities. I'd like to mention that the most interesting topics were school leadership, climate change mitigation, and emotional intelligence, artificial intelligence, and all the topics are very interesting for me. But I have a question to Nabi Malim. That's why I ask my question in our native language, because it will be available for Nabi Malim. Yes? Yes, sure. Can I ask in Azerbaijan? Yes? Of course, you cannot. Çalışın Azerbaycan dilinde. Aha. Nəbi müəllim, axşamınız xeyir. Çox sağ olun maraqlı prezentasiyaya görə. Çox diqqətimizi cəlb elədi və mən sual yarandı. Mən sizdən soruşmaq istədim. Siz məni eşidirsiniz yəqin ki. Çünki sizin internet connection-da biraz problem oldu. Sizin prezentasiya vaxtı bir səs qırıq gəlirdi. İndi yəni eşidirsiniz sual verə bilərəm. Eşidirəm, eşidirəm. Aha. Bəli, mən riyaziyyat təmayülü məktəbi bitirmişəm və xatırlayıram ki, çox Azərbaycan miqyasında, hətta ittifaq miqyasında, soy ittifaq miqyasında çox tanınmış bir riyaziyyatçı müəllimin təmayül sinifində oxumuşam. Yaqub Bünyadov, Yahudi əsilli bir müəllim idi, Yaqub Bünyadov. Bəlkə də siz də tanıyırsınız. Bizim bəli 12 nömrəli məktəbi, 12 nömrəli məktəb. Bizim vaxtımızda biz riyaziyyat dərsliyini Skanavi, Govorov, Çıpkin, Əzizov, Məmmədov bu kimi əlavə ədəbiyyatlardan keçirdi. Riyaziyyat ədəbiyyatlardan keçirdi. O orta məktəb dərsliyindən keçmirdi. Yəni o vaxt mən orta məktəb şagirdi idim. Mən bunun səbəbini anlamırdım. Amma indi təhsil sahəsində mən bilirəm ki, bu tədrisin məzmunu uyğun gəlmirdi yəqin ki, ona görə əlavə ədəbiyyatları cəlb eləyirdi tədrisə və çox yaxşı riyaziyyatçılar yetişdirirdi. Düzdür, mən ictimai elmlə istiqamətdə getdim. Bir sualım nədən ibarətdir? Bugün siz necə görürsünüz, orta məktəb dərsliyində riyaziyyat üzrə tədrisin məzmunu qənaətbəxşdir. Siz necə görürsünüz bunu? Qənaətbəxş hesab eləyirsiniz? Deməli, bu çox çətin sualım. Mən sizə deyirəm. Deməli, Rusiyanın buraxdığı kitablar, Rusiyanın buraxdığı kitablar, 30 dəfə, 50 dəfə, təkrar bulandı, güzəl işləyir. Ona görə dərsliklər müşəmbəldir. Məsələmiz hələ yeni başlamadır. Bizim mesela 2008 yılında bir olan dersler çok iyi arasında.
Dərslik yazılması üçün bir dənə elmlər namizədi, riyaziyyatçı, bir dənə pedagoji elmlər namizədi. Bir üç nəfər də səviyyəli müəllim olmalıdır ki, riyaziyyatın asından yarısına qədər xəbər olan. Ondan hesabı yazsalar, hə. Məsələn, mən tutaq ki, bir misal yazıram. Bax, o qiymətləndirməklə bağlı bir misal nümunə dedim də. Onu mən Mehriban xanım sualı verəndən sonra ki, məsələn, hazırlaşmaq lazım, təqdimat edilmək lazımdır. Mən beynimdə o şeylərə fikirləşmişəm. Arifə xanım o günlər deyilsin, mən bir dənə misal qurdum. Yəni, dedim ki, Arifə xanım, çox təşəkkür edirəm sizə. O, yəni, qurdum misalı ki, Lenin bir sözü var idi. Bir canlı seyirdən abstrakt təfəkkürə, oradan pratikaya. Obyektiv reallığa dərk etməyən dialektik yolu belədir. Biz kitabı çap edirik, buraxırıq, şagirdin canına düşür. Müəllimlər o dərsliyi hazır deyil. Mən bu yaxınlarda bir yazı oxudum. Deyir ki, məktəb direktorları müəllimlərin ixtisas artırması ilə məşğul olmalı. Təvazökarlıqdan kənarda olsa, mən direktorla əlaqələrim olur. Mən görmüşəm ki, bu direktorlar, hətta mən özüm qiymətləndirmə vəsaitlərim çap olunubsa, aparıb vermişəm, onu oxumurlar. Məktəbin, məsələn, mən xoşbəxtəm o zaman ki, mənim rəhbərim məndən qabiliyyətli və bacarıqlıdır. Mən bədbəxtəm, mənim rəhbərim məndən savadsız, səviyyəsiz. Bu, böyük faciədir. Və dərsliklərlə bağlı demək istəyirəm ki, indiki dərsliklərsiz təhsil nazirinin təklifi məktəblərinin Azərbaycanın demirəmi, müəllimin hörməti maaşıyla, nəyinlə qaldırırsa, nə olsun. Müəllim öz şəxsi nüfuzunu qoyub saxlaya bilirsə, müəllim olanda fikirləşməlidir ki, mən kasıb yaşayacaq. Əmək haqqımla dolanacaq. Müəllim bunu fikirləşməlidir, müəllimliyə gəlməlidir. Bəzi adamlar, məsələn, mən direktor vəzifəsində işlədim. Evimizə gələn adam deyir ki, nə bilməm, sən direktor işləmişsən. Asim müəllim bir də bizə gəlmişdi, Asim Cihangirov. Eşitmiş olarsa da. Deyir ki, evində deyir, sorun yoxdur. Deyir ki, Asim müəllim. Amma məktəb Respublikada öcək yar qazanmış, 83 nömrəli məktəb lisi. Ya gərək puldan olasan, çörəkdən olasan, ya da gərək təhsilə iz qoyasan. Mən bir də deyirəm, sən niyə belə olur? Dedim ki, rüşvət olan yerdə təhsil olmur. Təhsil olan yerdə rüşvət olmur. İndi həmin kitablara, məsələn, mən nəvəm 4-cü sinifdə oxuyurdu, 83-də. Orada müəllim mənə təklif edir ki, bəs qiymətləndirmə vasitələri hazırla. Mən qiymətləndirmə vasitələri hazırlayanda gördüm ki, dərslikdə müəyyən mövzular ki, var, verilən mövzular ki, var, onlar bəzən qarışdırılır. Sistem elə qurulmadı. Mən nazirdə işləyəndə bir dəfə İskəndər müəllim nazir müavini çağırdı məni, çağırdı. Dedi ki, 9-cu siniflərdə ilin məktəbi müsabiqəsi keçirirdi, ilin məktəbi. 9-cu siniflər üçün variant hazırladı, yoxlama yazışı variant hazırladı. Bir variant hazırladım. Apardım İskəndər müəllim yanına. İskəndər müəllim de yaxşı kişi, yaxşı insan, riyaziyyatı yaxşı bilən, müdrik insandır. Dedi ki, ay nədir, bunu bir riyaziyyat müəllimlərinə görə elə bilirlərmi? Mən sizə deyəməyim, mən nə eləmişim? Fən daxili əlaqəni çalmışdım mən, fən daxili əlaqəni. Fənlər arası əlaqədən çox az istifadə eləmişdim. Çünki mən 2008-dən danışıram, 2007-dən danışıram. Onda biraz problemlər başqa idi. İndiki kimi deyil. İndi məsələn, mən tutar ki, çoxlu işlər oxumuşam, yaşla bağlı, təcrübə ilə bağlı, müəyyən işlər görürəm. Amma dedi ki, bunu ləğv edə. Təsəvvür edin ki, mən müəllimi çağırdıq, qonşu məktəblərdən müəllim çağırdı. Müəllimlər o məsələləri edə bilmədilər. Mən nə eləmişdim? İndi mən sizə dəqiq bir sirr açım da. Kitabda bir misal var, məsələ var.
Mən misalım demək bir adımı həll eləmişəm, bir adım. Tək 3 addımdır, 4 addımdır. Bir addım eləmişəm, qalan 3 addımı saxlamışam. Müəllimlər kitaba baxarlar, kitabda belə bir şey yoxdur. Deyək ki, bu hardan alınıbdır, bu nədən alınıbdır. Nəsə, mən qiymətləndirmə ilə bağlı variantları hazırladım 4-cü sinif üçün. Və hazırlayanda gördüm ki, kitabın səviyyəsi yüksəkdir. Amma səriştəlilik, məsələn, səriştəlilik. Kitab yazanlar səriştəlilik məsələləri aşağıdır. Mən məsəl üçün tədə bir məqalə yazanda elə bilmişik, dünyada mənim ağırlı adam yoxdur. Məqaləm çox onlarında. Elə bilim, indi bir günləri oxuyuram, bir məqaləni 10 dəfə yazıram, baxıram ki, səhv. İnsan nə qədər müştəbih olursa, özünə razı olursa, o qədər məhvə gedir, o gedir. Mən bilirəm ki, mən həyatımı həsr etmişəm müəllimliyə. Ümumiyyətlə, çox danışıram, dərsliklərin səviyyəsi yüksəldilməlidir. O, yenidən işlənməlidir. Və söz qəbul olunmalıdır. Çağırılmalıdır, bax, siz dilçisiz. Humanitar sahənə bağlısınız, mən bilirəm sahənədir, yəqin, filologsuz yəqin. Məsələn, mən sizin məktəbin müəllimim, o Yahudi əsirliyidir də, deyəsən, sonra İsrailə getdi. O, avtomatlaşırmış. Almaniyaya. Avtomatlaşırmış, təlim, avtomatlaşırmış, təlim şəraitini, nə bilim, nədən istifadə kitabçası çıxmışdı ona. Mən danışıram 74-75-lərdən. Həmin kitabçaya 3 qəpiyə. 72-ci ildə test üsulunu təklif eləmişdi. Test üsulunu təklif eləmişdi qəbul imtahanda. 72-ci ildə belə bir informasiya var. Görün mən nə oldu? Həmin kitabçanı almışım mən. 3 qəpiyə, 5 qəpiyə kitabçaydı. Pedagogikadan imtahan verəndə gəldi bu sual düşdü mənə. Məlim deyək ki, sən dolaşdın da, məlimlər də başqa səmtə yönəlirlər də, bilirlər nədir mənə da deyirəm. Dedim ki, məlim, dolaşmamışam, bu sualı mən danışım sizi burası. Mən danışım, deyir ki, bu kitabçanı sən haradan tapırsan. Mən Gəncəli pedagogik institutdaymışam. Və mən orada sabiq kitabçasında kitabxana vardı, kitabxanan müdürü mənə tanıdı. Gedən kimi kitabları verirdi mənə, keçirdim bu yana. Baxırdım, 5 manatlı kitab, 3 manatlı əlavəsi ilə mənə saxlayırdı, mən alırdım. 10 minə yaxın kitabım var idi mənim. İndi o kitabları oxudum, Nizami Gəncəli deyir ki, dünyada nə qədər kitab var belə oxudum, belə. Onlar demək istəmirəm. Gərək bir şeyə əsaslanasam. Əsaslananda nəticə alınır. Uşaqlarımız qabiliyyətlidir, istedadlıdır, bacarıqlıdır. Uşaqlarımız, məsələn, mən deyirəm ki, mənim nəvəm məndən qat-qat səviyyədir. Hər 20 ildən, 25 ildən bir nəsil dəyişir. Mən özümü sizinlə müqayisə etsəm ki, mən sizdən qabiliyyətdən bacarıqlıyam, xeyr. Mən sizdən ona görə çox bilirəm ki, mənim 70 yaşım var, sizin tutar ki, 25 yaşınız var. Siz 70 yaşına gəlçəsən, qismət olsun. Məndən 10 dəfə yox, 100 dəfə alabilirsiniz. Hər şeyin, hər qədarı hökmü verən zaman olur, bir ki, qullar dünyasının intiqamı yaman olur. Hər dövrün xüsusiyyətlərini nəzərə alınmalı. Rəhmətli Heydər Əliyev, Səməs Uğurun yubileyi ilə bağlı danışanı dedi ki, bəzi adamlar dodaq bürüdülər o vaxtlar. 97-ci ildə yubileyini mən iştək eləmişəm bu vaxtlar. Qabaqçıq məktəb direktoru kimi. Deməli, bağlı bürüdülər ki, o dövlətdə də partiyaya şiir həsr edibdir. Heydər Əliyev rəhmətli çox düzgün bir söz deyir. Hər zamanın qərarı verilməsi var. Mən bu günlər dediyim sözü sabahları başqa şəkildə deyirəm. Və bəzən də üstündən xət çəkirəm o sözü. Çünki bu günlərdə məsələn, mən 2012-ci ildə bir qiymətləndirmə kitabça yazmışdım. Çox danışdım. Orada deməli, qiymətləndirmə ilə bağlı çoxlu prosedurları vermişəm. Hətta məsələn, mən bizə söz deyim ki, bir dənə söz deyim qısarım, Mehriban xanım. Deməli, qiymətləndirmə ilə bağlı bir dənə görüşü söhbət edəcək sədaqə salım. Telefon söhbət edəcək. Oldu Nəbi müəllim, çox sağ olun, çox hər tərəfli və belə deyim, geniş cavab verdiniz, çox maraqlıydı sizin. Bütün nitqinizdə nə varsa, hər şey dinləmək çox xoş idi. Çox sağ olun, təşəkkür edirəm. Yüksək qiymətləndirdiniz, çox təşəkkür edirəm. Çox sağ olun, Mehriban xanım. Belə xanımlar, belə səviyyəli insanlar yığırsınız. Allah sizdən razı olsun. Siz sağ olun, Allah cümləmizdən razı olsun. Bir dənə icazənizlə...
you. Can everyone hear me? Sorry, I will speak English if no one minds. Okay, please. Yep. All right. First of all, I would like to thank everyone for this wonderful event, and all the presentations were truly inspiring. And I would want to ask a question to Ms. Aliya Ghaeva, and that is about emotional intelligence and its application into curriculum. As you said, the strategy number two that you have shared with us was for the school leaders to start implementing emotional intelligence into curriculum. And my question is, to the best of your knowledge, or as far as you may know about the curriculum in national schools in Azerbaijan, how flexible our curriculum is to implement emotional intelligence into it? But I come from an international school, and I have only the experience with international schools now. So, yeah, how the situation is in the state schools? Thank you. In our state schools, emotional intelligence is very important in our education. For example, I want to speak about my own experience. We implemented our project-based learning into our curriculum. I am a twinning ambassador. I joined to a twinning since 2013, and since that time I have implemented project-based learning into my lessons. I had some projects about emotional intelligence, about well-being of my students at school, at the lessons, and my principal supported me with these projects, and we implemented these projects not only in my classroom, but also in the whole school. For example, we had some breaks during the lessons with physical activity, with music, or we had some activities for well-being of our students at school. So I think well-being of students and teachers begins not only from principal. If you don't have such an aspect into your in your curriculum, national curriculum, but it also begins with every teacher at school. Thank you for your question. Thank you very much. I was truly interested in how the things are in national schools, and if I'm allowed to follow up, I would like to maybe hear some initiatives from other teachers. Ms. Aliya, thank you really very much for answering my question and for actually doing that in your classrooms. But the program, the syllabus might be different from school to school, and I really want to understand whether that can happen at the national level, whether all schools are open and whether all schools are ready and flexible enough to implement this. Maybe there are some guests from other countries I would want to, if I'm allowed to follow up those, if we have time for this. Thank you. Henüz teşekkürümü bildiririm. Birinci size Mehriban Hanım. Çok büyük, bu iki ayda çok büyük iş gördünüz. Çok sağ olun. Это героизм с вашей стороны. Вы знаете, что я имею в виду. Ve böyle bir iştirakçıları cəlb eləmək ve çok mənalı, maraqlı çıxışlarla bizi sevindirən həm xarici, həm bizim öz mən xarici də amma öz sıramızdan belə maraqlı çıxışlarla müəllimləri tanımaq mənim üçün çox məmnun oldum mən. İnşallah başqa bir tədbirlərdə görüşərik, face to face olar o səfər ki birimizi də live tanıyaq.
Hər birinizə uğurlar. Əsas can sağlığı qalan hamısı tapılan bir şeydir. Can sağlığı arzulayıram, yeni nailiyyətlər arzulayıram və maraqlı tədbirlərdə inşallah qismət olsun, bir də görüşək.